Bugün Ermənistan Silahlı Qüvvələrinin bölmələri tərəfindən Ermənistanın Noyanberyan rayonundan Zorakən kəndi istiqamətindən iri çaplı silahlardan atəş açmaqla atəşkəs rejimi pozulub. Qazax rayonunun 2-ci Şıxlı kəndi yaxınlığındakı sərhəd döyüş məntəqəsinin mövqeləri atəşə tutulub. Məlumata görə cavab atəşi ilə düşmən susturulub. Hadisə zamanı Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Qazax sərhəd dəstəsinin sərhəd döyüş məntəqəsində döyüş növbəsində xidmət aparan əsgər Ceyhun Bayramov yaralanıb. Sərhədçi əsgərə dərhal təxirə salınmaz tibbi yardım göstərilib və hazırda həyatı üçün təhlükə yoxdur. Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyev hadisə yerində olub. Sərhəd döyüş məntəqəsinin şəxsi heyəti ilə görüşüb, xidməti döyüş fəaliyyətinin daha da gücləndirilməsi istiqamətində müvafiq tapşırıqlar verib.